Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aprelin 29-unda Sumqayıtda az yaşlı oğlanın idman məktəbində aldığı xəsarət səbəbindən vəfat etməsi barədə yeni detallar məlum olub. Oxu azın əldə etdiyi məlumata görə 2016-cı il təvəllüdlü Fərid Bakarov və qardaşı 2 aydır Avropa oyunlarının bürünc mükafatçısı idmançı Mehman Xəlilovun keçirdiyi sambo məşqlərində birlikdə məşq edirmişlər. Mehman Xəlilovun Fəridə qarşı təhlükəli fənd işlətməsi səbəbilə onun başının bədəninin altında qalması və boynunun qırılması Fəridin qardaşının gözləri önündə olub. Hadisə zamanı isə uşaqların anası onları qapıda gözləyirmiş. Uşaq xəsarət aldıqdan sonra Mehman Xəlilov ananı çağırıb və uşağının altına sidik qaçırdığını söyləyib. Bu zaman ana 7 yaşlı uşağın niyə sidik qaçırdığını təəccüblənib və ayaqlarının tutulduğunu görüb. Mehman Xəlilov uşağın məşq zamanı halsız olduğunu bildirib. Ana təcili yardım çağırmaq istəsə də Mehman Xəlilov mani olub. Mehman Xəlilov uşağı öz qucağında piyada evə gətirib. Bu zaman uşaq qusub, sonra ana uşağı çimizdirib və görüb ki, halı yoxdur. Həmən vaxt Mehman da orada olub. Ana taksi çağırıb və uşağı Sumqayıt şəhər uşaq xəstəxanasına aparıblar. Amma onun həyatını xilas etmək mümkün olmayıb. Ölən uşaq hərbiçi olmaq istədiyi üçün anası idmana yazdırılmış. Fərid Bakarovun qohumları saytımıza bildiriblər ki, uşağın anasının görüntülərdən xəbəri yoxdur. Təsəvvür edin ki, Mehman Xəlilov uşağı xəstəxanaya aparana kimi bütün Sumqayıtı taksi sürücüsünə fırladıb. Yəqin fikirləşib ki, ölsə bundan olmasın. Normal insan uşaqla elə davrana bilməz. Ana uşağı ilə davranış videosunu görmədiyi üçün işdirdə olub deyir. Dünən Mürdəşir bizə deyir ki, uşaq döyülüb və bədəni qaraqançındır. Dedik ola bilməz, sən demə vəhşi kimi döyübmüş. Uşağın əvvəlki videoları var ki, Mehman Xəlilov normal məşq keçdiyi zaman lenta alıb və anasına atıb. Ona görə ana uşağının ehtiyatsızlıqdan öldüyünü bilir. Həmən gün uşaq məşqə getmək istəmirmiş. Ana onu güclə aparıb. Hadisədən sonra anadan başqa ailənin digər üzvləri görüntüləri izləyiblər və ehtiyatsızlıqdan hadisənin baş verdiyini qəbul etmirlər. Onu bağışlamaq olmaz. Sosial şəbəkələrdə onu müdafiə edirlər ki, Erməniyə qalib gəlib tutulmasın. Biz illərdir ki, dünyaya bəyan edirik ki, ermənilər uşaqlarımızı necə zülümlə öldürüblər. Amma mənim öz millətimdən olan adam uşağımızı ermənidən betər edib. Ailənin iki oğul övladı olub və Mehman Xəlilovla heç bir qohumluğu yoxdur. Qeyd edək ki, aprelin 29-2016-cı il təvəllüdlü Fərid Bakarovun Sumqayıt şəhər uşaq xəstəxanasında ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1994-cü il təvəllüdlü Mehman Xəlilovun Sumqayıt şəhəri ərazisində yerləşən məktəblərdən birində cido idman növü üzrə keçirilən məşq zamanı Fərid Bakarova xəsarətlər yetirməsi nəticəsində sonuncunun həmin xəsarətdən ölməsinə əsaslı şübhələr müəyyən edilib. Hatırladaq ki, görüntülərdən aydın olur ki, Mehman Xəlilov təkcə Fərid Bakarova qarşı deyil, məşqdə iştirak edən digər azyaşlı uşaqlara da xüsusi qəddarlıqla davranıb.